Bu gün biz biznes resurslarının planlaşdırılması proqram təminatlarından danışacağıq. Biznes resurslarının planlaşdırılması proqram təminatları şirkətlərin, təşkilatların həm insan resursları, həm maliyyə, mühasibatlıq, alış-satış, layihələrin idarə olunması, risklərin idarə olunması, inventarların idarə olunması, hətta bəzən müştəri məmnuniyyətlərinin idarə olunması kimi bütün biznes proseslərini elektronlaşdıran, avtomatik qaydada və vahid sistem vasitəsilə idarə etmək üçün olan proqram təminatlarıdır. Biznes restoranının planlaşdırılması proqramları ilk olaraq 1960-cı illərdə, daha doğrusu onların ilkin versiyaları 1960-cı illərdən yayılmağa başlayıb. Həmin illərdə kompüter texnologiyalarının artıq istifadə olmağa başlanması ilə bizneslər düşünürlər ki, onlar da bu kompüter texnologiyalarını özlərinə fayda verəcək şəkildə istifadə etməlidirlər. Buna görə də ilkin olaraq istehsalçı, daha çox istehsalla məşğul olan şirkətlər öz istehsal etdikləri məhsulların datalarını saxlamaq, onların sayını və digər məlumatlarını elektron qaydada idarə etmək üçün belə proqramları yaratmağa başladılar və ilk nümunə Amerikada traktor və digər iş maşınlarını istehsal edən ilk bir şirkətlə IBM şirkətinin birlikdə hazırladığı materialların ehtiyaclarının planlaşdırılması bir proqramı idi. Bu, dediyim kimi, çox sadə, bugündən baxanda fundamental bir proqramı idi və həmin dövrdə bu proqramların istifadə olunması üçün yəni elektronik resurslar, yəni serverlər və s. çox böyük ölçüdə tələb olunurdu. Buna onlar xüsusi yerlər ayırmalıydılar, böyük otaqlar ayrılmalı idi ki, həmin məlumatları özündə saxlaya bilsin və idarə edə bilsin, avtomatlaşdıra bilsin. Bu, tədricən 70-ci illərdə biraz kütləvləşməyə başladı. Amma əsas 80-ci illərdə artıq yeni era başladı. Bu yeni era insan resurslarının idarə olunması, marketing, maliyyə və digər birbaşa istehsalatla əlaqəli olmayan departamentlərin əməliyyatlarının işlərinin də elektronlaşması və istehsalatla birləşdirilməsi sayəsində oldu. Burada yenə IBM həmin illərdə öndə gəlirdi. Və daha sonra 1990-cı illərdən artıq SAP, Oracle və digər məşhur şirkətlər yeni biznes resurslarının planlaşdırılması, ingiliscə ERP adlanır, ERP məhsullarının bazara çıxarmağa başladılar. Bu fərqi nə idi? Burada artıq biznesin, şirkətin, korporasiyaların bütün əməliyyatlarını, nə qədər əməliyyat varsa, hamısını bir sistemdə birləşdirirdi, onların bütün məlumatları vahid databazada yerləşirdi və bu, bütün əməliyyatları vahid sistemdən idarə etmək imkanı yaradırdı. İlk olaraq bu 90-larda, 80-lərin sonu 90-lardan başladı və həmin başlayan şirkətlər Oracle, SAP və s. hal-hazırda onların eyni məhsulları davam edir, təbii ki, təkmilləşdirilmiş versiyada və o şirkətlər hal-hazırda proqram təminatı istehsal edən, yəni hardware yox, software istehsal edən ən böyük 3 şirkətdən biridir hal-hazırda dünyada Microsoftla birlikdə və SAP-in də sırf ERP məhsulları istehsal edir, Oracle-ın digər məhsulları olsa da və burada 10 milyardlarla dollar dövriyyədən söhbət gedir həll üzrə. Yəni, bu kifayət qədər böyük bir bazardır. 2000-ci illərdə ERP-yə əlavə oldu internet bağlantılarının sayəsində. Artıq məlumatları bir-birlə əlaqələndirmək, prosesləri idarə etmək daha rahat idi. 2010-cu illərdən artıq ingiliscə real-time data deyilən, yəni real vaxtda əldə olunan dataları real vaxtda emal etmək mümkün idi. Bu, yeni bir era idi. Və artıq 2020 və növbəti illərdə belə ehtimal edilir ki, BRP texnologiyalarında artıq əşyaların interneti, big data, AI, yəni süni intellekt və s. tətbiq olunacaq və imkanlarını xeyli genişləndirəcək. Bəs ətraflı olaraq danışsaq, BRP məhsulu nə deməkdir? BRP proqram təminatı nə deməkdir? BRP proqram təminatı hər hansı bir şirkətin bütün əməliyyatlarını, yəni icra etdikləri bütün biznes prosesləri elektron qaydada idarə edən bir sistemdir. Yəni bura aiddir insan resurslarının idarə olunması, maliyyənin, marketingin, alışın və ya satışın, inventarların idarə olunması, risklərin idarə olunması, layihələrin idarə olunması və s. Yəni bunun müştəri məmnuniyyətinin məsələn idarə olunması müxtəlif sahələrə görə bu tətbiq olunma istiqamətlərdə dəyişə bilər. BRP proqramlarının növləri də müxtəlifdir. Yəni, bayaq nümunə kimi verdiyim Oracle və SAP çox böyük, geniş proqram təminatlı məhsulları təklif edirlər. Hansılar ki, böyük holdinglər tərəfindən, böyük korporasiyalar tərəfindən istifadə olunur. Kiçik və orta bizneslərin onların istifadə etməkləri həm
maddi baxımdan səmərəsizdir, həm də onların onsuz da o qədər prosesləri olmur deyə o baxımdan da onlara fayda vermir. Bununla bərabər həm də daha kiçik, məsələn, sırf insan resursları sahəsini əhatə edən və yaxud maliyyə sahəsini əhatə edən daha spesifik proqramlar var. Həmçinin də böyük proqramları tətbiq etməyin resurs, yəni server, infrastruktur resursu baxımından xərcləri də çox olur. Amma kiçik və orta bizneslər cloud, bulut texnologiyalardan istifadə eləyərək serverlərin mərkəzləşdirilmiş qaydada olduğu məhsulları ala bilərlər. Onlar abunəliyi və ya istifadəçi sayı əsasında aylıq ödənişlərlə, illik ödənişlərlə olur ki, bu da BRP proqramının quraşdırılmasına və tətbiqinə sərf olunan xərcləri xeyli azalda bilir. Bəs BRP proqram təminatlarının faydaları nələrdir? Əslində, bu xeyli faydaları var. Dediyim kimi, bu bütün bu prosesləri vahid mərkəzdən idarə etmək özü xeyli həm maddi baxımından, həm insan resursu baxımından, həm vaxt baxımından resurslara qənaət elətdirir. Həmçinin də vahid databazanın olmağı, məlumatların bir yerdə idarə olmağı, yəni siz əminsiniz ki, orada olan bütün məlumatlar düzgündür və yaxud da insan resursları, məsələn, mütəxəssisi, maliyyə mütəxəssisinin gördüyü dataları da görə bilir. Məsələn, tutaq ki, işçinin əmək haqqının ödənilməsində həm insan resurslarından, həm də maliyyə departamentlərinin işləri kəsişir və onlar hər ikisi bu məlumatları görə bilirlər. Məlumatlar vahid bazalarda saxlanılır. Həmçinin təhlükəsizlik baxımından siz əminsiniz ki, bir güvənilir bir dünya səviyyəsində istifadə olunan proqram təminatını tətbiq edirsiniz. Onun artıq təhlükəsizliyinə onlar cavabdeh edirlər. Siz cavabdeh deyilsiniz və bu sınanmış bir texnologiyadır. Artıq öz məlumatlarınızın təhlükəsizliyini özünüz qorumaq məcburiyyətində deyilsiniz. Buna əlavə resurs ayırmırsınız. Belə üstünlükləri var. Həmçinin biraz çətinliklər də var bunu tətbiq etməkdə ki, bəzən xərcləri çox ola bilər, amma bayaq dediyim kimi bulut texnologiyalardan daha kiçik proqram təminatlarından istifadə edə bilərsiniz xərcləri azaltmaq üçün. Həmçinin də işçiləri bu proqram təminatlarından istifadəyə yaxşı təlimləndirmək ehtiyacı olur. Çünki çox spesifik proqramlardır. Amma statistik rəqəmlər də var ki, bu BRP proqram təminatlarından istifadə edən şirkətlərin təxminən 90-95% bunun nəticəsini öz işlərində görürlər. Yəni, onların prosesləri sürətlənir, daha səmərəli olur. Bunu da əsasən həm xərclərin azaldılmasında, həm performansın artmasında, həm də səmərəliliyin, proseslərin səmərəliliyinin artmasında bu inkişafı onlar görə bilirlər. Həmçinin çəkilən xərclərin, yəni quraşdırılmaya çəkilən xərclərin də təxminən 80-85% şirkətlərin öz ehtimal etdikləri vaxtda geri ala bilirlər. Yəni, nə qədər xərc çəkibsə, o ERP-nin gətirdiyi digər qənaiyyətlər və s. proseslərinin sürətlənməsi və s. nəticəsində o xərci onlar götürə bilirlər və bu ortalama dünyada bu 2-3 ildir. Yəni ki, 2-3 il biznes üçün xərcləri geri götürmək üçün, investisiyanı geri götürmək üçün çox yaxşı rəqəmdir əslində. Bu proqram təminatları bütün dünyada olduğu kimi Azərbaycanda da tətbiq olunur. Azərbaycanda tətbiq sahələri daha çox böyük iri holdinglərdə, bilinən holdinglərdə, dövlət şirkətlərində onlar tətbiq edirlər. Bizdə daha çox SAP proqram təminatı tətbiq olunur və bəziləri kifayət qədər uğurlu formada tətbiq edir. Bu elə böyük proqramlardır ki, onları 1 ilə, 2 ilə tamamilə başdan sona bütün proseslərə tətbiq etmək çətindir. Amma bizdə son 10-15 ildə həm bu sahədə şirkətlərin təcrübəsi artıb, həm kifayət qədər yerli mütəxəssislər yetişib. Düzdür, hazırda hələ də xaricdən outsource həm şirkətlər işləyir, həm mütəxəssislər cəlb olunur layihələr, amma yerli mütəxəssislər də kifayət qədər yetişib. Həmçinin demək olar ki, bütün bizneslər hal-hazırda hansısa proqram təminatlarından istifadə edir. Yəni, bu məcburiyyətdir. 21-ci əsrdə, 2022-ci ildə artıq yəni biz süni intellektdən danışırıq, tamamilə yeni texnologiyalardan danışırıq. Ona görə bu məcburiyyətdir. Və məsələn, çox məşhur olan Azərbaycanda hamının istifadə etdiyi 1S proqramı var, məsələn, nümunə üçün deyirəm. Yəni, əslində o da BRP-nin çox kiçik, təbii ki, o müzakirə olunmalı ki, nə qədər yaxşıdır, nə qədər pisdir, amma bir kiçik versiyasıdır. Adətən bu maliyyə prosesləri üçün bizdə maliyyə əməliyyatlar üçün istifadə olunur, həmçinin insan resursları üçün istifadə edənlər var. Yəni, bu əslində ERP-nin çox yaxşı bir nümunəsidir Azərbaycanda istifadə olunan nümunə baxımından.
Ona görə də mən düşünürəm ki, əslində bizneslərin çoxu bilmədən, özləri də bilmədən əslində bu texnologiyadan istifadə edə bilər. Daha yaxşı yanaşma ola bilər ki, daha yaxşısını araşdıra bilərlər. Biz sadəcə MDB bazarında istehsal olunan məhsullardan yox, bütün dünyada istehsal olunan məhsullar var ki, hansılar ki, tamamilə bulud texnologiyası vasitəsilə tətbiq oluna bilər. Hər hansı bir əlavə infrastruktura ehtiyac yoxdur, resursa ehtiyac yoxdur. Sadəcə aylıq ödəniş etməklə həmin proqramlardan istifadə etmək olar. Araşdırılsa sayı da həddindən artıq çoxdur və düşünürəm ki, səmərəliliyi də daha yaxşı ola bilər. Dediyim kimi, Azərbaycanda son illərdə bu ERP sahəsində olan mütəxəssislərin sayı artmaqdadır, yeni mütəxəssislər yetişməkdədir. Yəni, ola bilsin ki, danışanda bəziləri üçün bu bir istiqamət kimi görünə bilər, amma əslində bu ERP texnologiyalarının içində fərqli, xeyli fərqli istiqamətlər var. Burada əsasən dünya bazarında da tələb olunan bir daha texniki, yəni texnikiyə aiddir proqramçılar, ola bilsin server infrastrukturunu quranlar, şəbəkə inzibatçıları və s. Və həmçinin də biznes konsultantları, yəni ki, məsələn, nümunə üçün deyirəm, insan resursları üzrə əməliyyatlardan xəbəri olan insan resursları üzrə mütəxəssis, hansının ki, həm də biraz informasiya texnologiyaları bilikləri var və hər ikisini birləşdirir. Və yaxud da maliyyə üzrə mütəxəssis ola bilər, mühasibatlıq üzrə mütəxəssis ola bilər. Yəni, həm texniki, həm də digər sahələr üzrə bilikləri olanlar, yəni texniki və funksional konsultantlar adlanır və həmçinin də bunların hər ikisinin hibrid versiyası biraz hər ikisindən də məlumat olan insanlara da ehtiyac var. Yəni, texniki, belə deyək, mütəxəssislər texniki əməliyyatları icra edirlər, funksional konsultantlar isə bizneslə o texniki əməliyyatların arasında körpü rolunu oynayırlar. Ona görə də Azərbaycanda da, elə dünyada da bu gənclər əgər bu sahədə öz karyeralarını qurmaq istəyirlərsə, bu iki istiqamətdən birini seçə bilərlər. Məsələn, əgər proqramçı kimi təhsil alırsa universitetdə, universiteti bitirdikdən sonra biraz da biznes yönümlü sahələrlə maraqlanıb onlar haqqında öz biliklərini artırır. Burada yəni dərin bir mütəxəssis olmağa ehtiyac yoxdur. Yaxşı ERP mütəxəssis ola bilərlər və yaxud da əksinə, kimsə biznesə uyğun hansısa bir sahədən məzun olubsa, biraz proqramlaşdırma, databaza, IT çox ümumi bilgiləri öyrənərək özünü inkişaf etdirərək mütəxəssis kimi yetişə bilər. Bu çox böyük bazardır əslində. Yəni bayaq dediyim kimi 10 milyardlarla dollar dövriyyəsi olan bir bazardır, amma mütəxəssis sayı çox azdır. Ona görə də bu xüsusi belə deyək, bilikləri, bacarıqlara yiyələnən şəxslər dünyanın hər yerində çox ciddi tələbatla qarşılaşacaqlar. Məsələn, SAP üzrə və yaxud da Oracle-ın ERP proqram təminatları üzrə axtarış etsə, hər kəs görər ki, dünyanın hər yerində demək olar ki, hər zaman texniki və biznes konsultantlara ehtiyaclar var. Bu, elə bir sahədir ki, əslində birbaşa bakalavr və ya magistr təhsilində öyrədilə biləcək bir sahə deyil. Düzdür, indi hal-hazırda bəzi dünya universitetləri böyük korporasiyalarla sırf ERP təhsili üzrə müəyyən əməkdaşlıq edirlər, o təhsili universitetdə də almaq mümkün, amma əksərən hər kəs ona uyğun bir sahəni bitirdikdən sonra iş mühitində öyrənir. Yəni, mən özüm proqram təminatı, kompüter elmləri üzrə təhsil alsam da, sırf ERP-də proqramlaşdırma, ERP-nin digər cəhətləri ilə bağlı işə başlayandan sonra həm təcrübə ilə, həm də hər bir bu dediyim böyük proqram təminatlarının özlərinin, böyük şirkətlərin təlimləri var, kursları var, materialları var, onlardan öyrənərək, sertifikatlar əldə edərək bu şəkildə təkmilləşdirmək mümkündür. Bu sertifikatlar da əvvəl daha çətin idi almaq, həm xərc baxımından çox ödənişli idi, həm də Azərbaycanda almaq mümkün olmurdu, amma hal-hazırda hər birini onlayn almaq olur. Yəni, bahalı kurslara getməyə də ehtiyac yoxdur. Hamının bildiyi ucuz platformalardan istifadə edərək təlimlər görüb, həm də müəyyən bir yerdə işləyərək iş təcrübəsi qazanıb, çünki təcrübə olmadan sırf biliklərlə sertifikatı almaq biraz çətin olur. Bunların ikisini birləşdirərək, həm iş təcrübəsini, həm də bilikləri birləşdirərək sertifikatlar da əldə etdikdən sonra sertifikatlar çünki bütün dünyada tanınır, yəni artıq təsdiq edir ki, siz bu sahədə təcrübəli və bilikli bir mütəxəssisiniz. Bunları əldə edir, özlərini inkişaf etdirə bilərlər. Həmçinin, mən düşünürəm ki, şirkətlər də öz işçilərini bu sahədə inkişaf etdirməkdə maraqlı olmalıdırlar. Çünki bayaqdan danışdığımız faydaları əldə etmək üçün bu proqramlar tətbiq olunmalıdır. Tətbiq olunanda da onları kimsə istifadə etməlidir. Yeni işçilər, hazır işçilər tapmaq çox çətindir. Dediyim kimi, bazar böyük olsa da mütəxəssislərin sayı azdır. Ən səmərəli üsul odur ki, öz işçilərini yetişdirsinlər. Onun üçün də təbii ki, onların investisiyası, onların özlərini inkişaf etdirmələrinə investisiya qoymaq lazımdır təlimlər vasitəsilə.
həm onlayn ola bilər, həm yerli bazardakı mütəxəssislər tərəfindən ola bilər. Həmçinin də onların təcrübəsini artırmaq üçün belə təcrübələr də mən özüm yaşamışam. Məsələn, əvvəl çalışdığım şirkətdə xaricdən mütəxəssislər cəlb olunurdu, onlar layihələrdə işləyirdilər və yerli mütəxəssislər də onlardan öyrənirdilər, bir yerdə çalışırdı və yavaş-yavaş xarici mütəxəssisləri yerli mütəxəssislərlə əvəz olunurdu. Nə bu təcrübədən də istifadə etmək olar. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyə dək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patron onumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.